1992 yıl fevral ayının 15-də ermənilər 4 istiqamətdən canlı qüvvə və texnika ilə hücuma keçdilər. Azad bir quşdum, yuvamda quşdum. Mənim anam da orada idi, qardaşım da, mən də, əmlərim də. Bizdə ancaq yüngül silahlar vardı, Kalaşnikov avtomat, belə silahlar vardı. Ermənilərin canlı qüvvə, çox tanklar getirib, BMP-lərlə hücuma keçmişdilər. Biz onların o hücumuna baxmayaraq, biz öz mövqelərimizi tutmuşduq və onlara zərbələr də yendirdi. Bax, avtomat silahlardan biz onlardan da güllələyirdik, məsələn. Onlardan da, onlarınki hamısı xaricdən gəlmə və muzdurlar idi ən çoxu. Olan muzdurlardı, xarici ölkələrdən gəlmişdir. Fransadan, Almaniyadan, Suriyadan, Livandan gəlmiş ermənilər idi. Biz onların o texnikasına, onların o canlı qüvvələrinə baxmayaraq, biz onlara zərbə yendirdik. Və mən, anam, bir də bibim Zibərlə bir otaqda qalmışdıq. Postda hər gün birimiz o qadınların yanında qalırdıq ki, məsələn, bu hücuma keçəndə mən baxdım ki, məsəl üçün, ermənilər çoxluğu təşkil edirəm. Mən hər bir pəncərədən durub atəş açırdım ki, yəni ermənilər bilsin ki, bu otaq, evdə çox adam var. Amma zaten təhmən idi, bir də qadınlar idi. Mən saat 6-a işləmişdən 11-ə qədər məsələn erməniləri içəri buraxmadım. Də evə girməyə, daxil olmağa mən onlara imkan vermədim. Ara sakitləşdi və postdakılara mən məcbur olub postdakılarla əlaqə saxlamaq istəyirəm. Əlaqə saxlamaq da orada heç bir şey əlaqə saxlamaq yoxdur. Yalnız onlara yaxınlaşmaq lazımdır. Mən onlara yaxınlaşdıqca məni atəşə tuturdular. Mən sürünə yerdə qalmışdım, sürünə gedirdim ki, məsəl üçün, mənə güllə dəymir. Çatdım oraya, dedim ki, bəs belə, qardaşımı çağırdım vidadinə, vidadi. Dedi ki, bəs ermənilər bizim posta şəhid olan yoxdur, amma o biri postlarda şəhid olan var. Və ara sakitləşdi, bir müddət, bir saatə qədər ara sakitləşdi, sonra bir də başladılar hücuma. Əlaqə saxladı, dedilər ki, ermənilər kəndin yarıya qədər giriblər. Və biz yarıya qədər girməklərinə baxmayaraq, biz bu qüvvə ilə, yarısı qüvvənin, o biri istiqamını posta biz köməyə getdik. Gəmisi bizdə bir dənə qrantomiyot vardı. Qrantomiyotla özümüzü müdafiə elə bir də atanda onlar elə bildilər ki, bizdə çoxdur. Amma bizdə bir dənə qrantomiyotdur, 4 dənə sınariyadır. Birin bu posta atmışdıq, elə bildilər ki, çoxdur. Ora irəlləməyə onlar cürət eləmirdilər. Və o biri posta qrantomiyotu çatdırdıq və erməniləri vırdıq, kənddən yarıya qədər çıxartdıq. Kəndi 16-sı saxladıq, 16-sının günü saxladıq, 17-sini keçən gecə. Biz gördük ki, itkilər çox veririk, 25 nəfərə qədər itki vermişdik. Biz bununla da təslim olmaq istəmirdik. Biz istədik ki, Ağdam istiqamətinə onların cəhbəsini yaraq keçək. Amma mümkün olmadı. Biz yarıya qədər getdik və orada bizim bir neçə nəfərimiz yaralandı. Biz məcbur olduq, geri qayıtdıq ki, elə kənddə, elə ölsək də qoyub kənddə hamımız bir yerdə ölək. Biz ancaq elə bir-birimizin üzünə baxıb dayanmışdıq.
Elimizden hiçbir şey geldi. Kömek de yok idi. Eğer bir balaca bize kömek olsaydı, biz onlar güçlü mukavemet gösterirdi. Ya silah bizde olsaydı, o şey tükenmişti. Üç günün müddetinde her şey tükenmişti. Ayın 17 saat 3 radələrində biz dolduq bir idarə deyilən bina vardı. Binaya üçün elə bina uçsun hamımız qalaq altında ölək. Amma ermənilər bunu istəmirdilərkən bizi hamımızı qırmaq. Biz onların belə fikrindəndi. Bəlkə onlar ağ bayrağı qaldırdılarkən biz gəlin danışığa. Biz gənə danışığa da getmədik. Bizim amma başqa əlacımız yox idi. Biz bir dənə patron deyəsən qalmamışdı. Bizi istəyirlərkən sağ götürələr. Belə sağ götürmək ki, onlar dəyişmək üçün, biz sonradan bilmişik ki, bunlar dəyişmək üçün. Və bizim yaralarımız vardı. Yaraları biz məcbur olacaq çıxası olduq binada. Çıxdıq binadan, bəlkə bizi əsir götürdülər. Yaraları elə mənim biboğlunun elə gözümün qabağında güllələdilər. Bizi beləcə götürdülər əsriyə və maşınlara doldurub, qocaları bir, qadınları bir, uşaqları bir. Biz Xankəndi istiqamətinə bizi apardılar. Onlar bizi maşına döktülər yerə ki, siz burada erməni muzdurların güllənmişsiniz və onun əvəzində sizi burada qıracaq. Və burada bizim 33 nəfərimizi güllələdilər. Mən də düşmüşdüm güllələməyə. Mən intihası belə düşmüşdüm ki, onsuz da bunun axırı bilirdik ki, ölümdür. Mən də düşdüm güllələməyə. Mən ki, Allahdan qismət deyilmiş mənə ölmək. Orada bir neçəsini, 33 nəfəri göllərdilər və orada bir neçəsinin başlarını kəsdilər. Get Xan kəndinə, Xan kəndində bizi zirzəmiyə doldurdular. Zirzəmiyə doldurdular. Burada bizdən çox az adam qalmışdı. Bir-birimizi görə bilmirdik. Qaranlıq yerə doldurmuşlar. Biz bir-birimizdən görə bilmirdik. Və səhərsi günü zirzəmidən hamısını çıxartdılar. Biz qaldıq orada 8 nəfər. Xaricdən gəlmə muzdurlar idi. Muzdurlar idi onlar. Bizi orada saxlayırdılar. Və 13 gün biz orada zirzəmidə suyun içində qaldıq. Sonra bizim dördümüzü çıxardıb gətirdilər. Fevral ayının 24-ünün günü idi. Bizi gətirdilər Təcizxanaya. Təcizxanaya gətirdilər bizi. Və o dördü qaldı orada. O dördündən Əbülfət Hüseynov əmim nəvəsi idi. Sonra qonşumuz idi Füzuli, Mikayıl. Bir də bir hansı ki bizlə ordu uşaqları vardı, onların biri. Bugün də hələ onlardan xəbər yoxdur. Bizi ancaq aç saxlayırdılar və bizi gündə bir dəfə də olsun mütləq döyməli idilər. Mütləq döyməli idilər. Aç, sus, məsələn, döyülmüş bir insan
ister istemez bedeni su tələb eləyir. Məsəl üçün, heç bir şey de, mən orada her şeyi bildim ki, məsələn, insan her bir şeye dözermiş. Ama bir dənə susuzluğa dözmək mümkün değil. Ve onlar gedirdiler, 8 nəfər kameradaydık, 300 gram bize su getirdiler. Məsələn, o qurtum qurtum içib o yoldaşa, bu yoldaşa ötürüdük ki, hərəsi heç olmasa boğazın və biri Allah rəhmət eləsin, biri elə acından, susundan öldü. ...45 gün mən əsirlikdə qaldım, sonradan qırmızı aypara xətti ilə məni dəyişdilər və gəldim gördüm ki, anam da sağ, qardaşım da sağ. Mən də bugün onlar kimi özümü şəhid hesab edirəm. Mən də onlarla bütün saatı, saniyəni, dəqiqəni mənim gözümün qabağında o kino lenti kimi gedir, gəlir. Ki o hadisələr, heç vaxtı mən onu unutmuram və unuda da bilmərəm. Ona görə ki, mənim əzizlərim, mənim canciyərlərim hamısı orada şəhid oldular. Bugün əgər mühtərəm prezidentimiz əmr verərsə, mən, inanın, mən əlmə silah götürüb gedim, mən orada o şəhidlərin, o əzizlərimin qanını almağa bugün də hazıram. Bu gənc yaşında